Alo. Selam, merhaba. Selam. İçersene mi soğuk? Neyse. Soğuk. Ha? Neyse. Beşten soğuk pişirmişim. Özüm pişirmişim, tatlı pişirmişim. Tavuğunu pişirmişim. Ha. Sonra ne pişirmişim? Beşten. Sonra da köyü köyü tartlamışım. Sen sonra. Ha? Niye benim geldi? Yok. Yani gelince çalışıp hazırlıyorum. Gelmiyor. Gelecek inşallah ne benim de. Beni gösterirsin ben onu size. Ha yapış. Hem tuzlu da kuruyor ki. Yapsın da. Hadi. Senle dönem karım da yemek yiyelim. Sağ ol. Sağ ol. Gelme isteyeli. Gelme isterim ha. Meybelini göster, deyil baxın. Geçe pişir. Geçmek. Bir kez. Ben biraz duz tepeceğim. Çünkü duzlu yemeği seviyorum. Buz kimi de. Turşu da yersen koyun, xiyar turşusu. Yok, ha. Göy soğan, aşdere, kırmızı tırt doğramışam. Turşunu yedik, yanırıq. Neyini, tuzlu da mı yandırır? Ha, geçe kartofu zaten, hamısı geçe pişir uşaqlar. Möhteşem pişirmişim, özüm pişirmişim, tatlı pişirmişim. Yayda keşke pomidor çorbası bağlayacağım. Allah. Ha, keşke incir mürəbbəsi pişirəcəm. Heç nə pişirmədim. Bilmə, bir dənə zoğal pişirmişəm. Konsultan, çox sağ ol, brat. Mənə alsan. Sən mənim ürəyimə yatmalısan. Sevmədiyim insanı almaram. Kimdir bu yeyəyə zəng gəlirəm ha? Bəli. Bəli. Salam, necəsən? Yaxşısın, necəsən? Sağ ol, yaxşı olasan. Babuş, qoy mikrofonda qalsın, sən bir dənə söz deyəsən. Bax, sənə o bir yaxşı nəsə qız dedi, qanun yekədi falan. Yaxşı da ki, səni bu günə qədər bəyənməyənlər var ha. Həmin o insanlardır ki, bugün sənə zəng edib, Babuş müəllim bizi reklam edə deyənlərdir. Bir məsəl var, atalar məsəli ki, iki namizət satmayanda deyən əsiylənibdir. O günə kimi səni bəyənməyənlər, sən farklı oldun, özün necə var idin, ev oldun, bəzən belə xanlıq elədin, bilmədən danışdın. Bu şeylər səni, sənimi olduğun üçün insanlara sevdirdi. Sən ona görə belə şeyləri rezil alma. Bu bir. İkincisi ki, indi əsas odur ki, sən özünə kütlə yığmışsan və o kütlədə olduğun kimində davran. Nə biraz xoşlanma, nə də biraz aşağı səviyyə düşmə. Nə sər varsan eləsən, bu bir. İkinci də ki, mən sən bir daha söz demək istəyirəm. Bədəndə əgər zülal qalxdırsa, orada xərçəng riski çoxalır. Və sən hər gün yumurta, hər gün kaban yiyirsən. Bu bədəndə zülalı qaldırır. Yəni sən həkimə gedəcəksən bu bayramdan sonra işləyində dair. Sən orada zülalı yoxlatır. Əgər zülal... İndi xanım, mən rak olacağım. Nədə? Mən rak olacağım. Mənim anam rak xəstəliyinə rəhmətə gedib. Xərçəng. Bədəndən cüvab 200-800 arası olmalıdır. Ən aşağısı 200 olmalıdır. Ən yuxarısı 800 olmalıdır. Əgər bədəndən cüvab artırsa, burada xərçəng riski çoxalır. Ona görə də çalış... Yox, onu demirəm. Deyirəm ki, analizə gedəndə məhz olmalı da desəyəm. Mənim zülalım var idi da. Zülal var biraz. Zülal əgər bədəndə çoxdursa, qızarma Qızarma əsli, yumurtanı mütləşirdə çəkməlisən. Ay xanım, yumurta yerim ki, mən yazıq. O gün dəfə pendirim olmadı, indi qamış qatılım var. Görsən, cək qamış qatılım var. Hə, baxın, düşdüm. Zülam yanı, mən baxıram, deməli, sən təmbəliymişdir aradadır. Dəqiqə başı, o, kanomotikaya atırsan əsli, qızardırsın, yiyirsən. O da qızarma əsli, zülamı çoxaldır. Hə. Belə yeyim yazıq, susuz, su pişirmirəm. Adi elə bizi aş pişir.
İnanmıyor musun? Düğü su pişir. Kartuşlada da uygun. Aç zırıltılı işte, onu göre pişirir ama. Ha, ona göre çalış. Aslan biraz uzak ol. Ben seni çok isterim. Çok yani, sağ ol. İlk defa seni görende bir direğe söz fındık kırdınız. Herkesin fındığı. Ha, onu da görmüşsünüz. O vaxtdan sen bakıran ve sen simpatiyan var. Bilirsen kim senden hakkında ne diye özü bilir. Ben bu derde hal-hazırda el yarıştıram. Bu muhtar seçmişim, el yarıştıram. O atmışam seni, bakıram. Her gün sen baka baka yemek pişiririm. Yaxşı edirsiniz, hanım. Sen bana pozitif enerji verirsen. Yani kimden pozitif enerji gelirse insanlar ona tərəf meyillenir. Qaldı ki, sen kütlem orada bir dakika hal-hazırda göstereyim 5400 insan var. Mesela bizim evde 5 metal varsa 60'a 5'i de sen izliyorsun mesela. He, sağ olsun. Orada o 5'i mi 5'e koysan? Öyle bir 25 mi izliyorsan? Her evden bir metal izlemiyor musun? Her evden bir telefon açmışsa bir tane orada like düşmüyor. Ne neler izliyor, ne neler? Nene de bakır, koca koca neler de bakır. İzliğe bakırlar, görürüm, işitirəm. Mən sən çoxdan izləyirəm. O hələ işləyən vaxtında oturub ağlayırdın, işim qutardı, belə falan. Mən o vaxt sənin önlərdiyini deyəm. Sən elə sən o dinə istəyirəm ki, Allah bir ürəyi atıb ola, təmiz qəlbi olan insanın bir işini bağlayırsa, mütləq Allah ona heç bir zaman... O günü mənə bir dəstəkçi yığıb dünən. Deyir ki, səni bilsən niyə çox istəyirəm, deyirəm niyə? Deyirsən, canını atırsan, çox söhbət edirsən. Dəqiqə başı deyir, bəzilər kimi pek eləmirsən, civə girmirsən. Bax, Allah haqqı dəstəkçi deyir. Deyirsən, o qədər baxırsan, deyir, pekanı az-az olursan. Ancaq insanlarla deyir, burada otur, söhbət edirsən. Ona görə deyir, sən çox istəyirəm və s. hər zaman da deyir, dəstək olacaq. Deyir, bəziləri canını açan kimi girir pekaya. Eləsi var, yəni, bu, mən deyirəm, çox söhbət edirəm. İnsanlar o eləndə də olabildi, insanlar hı. Her şeye maraq okuyur. PK da puldan ötürür de, yani PK'yi çatırsın, pul kazanmazsan. Yani mən 3-4 nəfər var, ancaq onların səhsində baxıram, onların səhsində izləyirəm. Yani qalama tanıdım, seyredəm səhsində. Əsas odur ki, insanların qəlbindən toxunmaq, onu izləmək odur. İndi qaldı, bax, burada məsələn 5400-6000 göstərdim, o qədər deyil. O, onun üstə 3-ə var həmişə, ən azından. Hə, evdən 5 nəfər baxır, 3 nəfər baxır. Meybel almağa getmişəm. Beysimadan indi ən bərk gedən meybel salonudur da. Müdür gəldi, çıxdı, baxırdı orada. Deyir, nə qədər yiyirsən, nə tərdə yiyirsən, deyir, sağ oturub baxırıq. Deyir, oturup bakırız. Müdür de bak. Yani o boyutunda meybe salonunun müdürüdür. Evet. Mənə değerli insanlar istiyor. Olduğunuz için de, yamaktırız da yok sende ki, ekranda bir arkada bir göstereyim özünü. Ne zaman varsan sadeliyle. Ben senin o kaset videomda davada bakabilir miyim? Sonra onun reklamına baktım. İlahi o kasette o kadar güldüm. Yani ki, en azından 4-5 defa izlerim. O karset ne harim olmadı karnıma? Bilmem ki, öyle oydu da gülmem ola. Başkası o kaydı, özünü bile daha fazla. Teşekkür reklamı vermişim o karsete. Ben de maşa sürürüm, çok otururum. Bende de yaranmak istiyor. Ona göre idman bilgilerimi de baktım yoktur. Eşim, ben de seveyim, bile sevir gelecek. Valla. Mesela, senin üstünde ben de o içerisinden karsete aldım. Bizim babuştan gelenlere ne zaman attı? Həmin səhifədən aldım. Bəli. Ona görə deyim, ne bəli, reklamı müşəyə yadır. Bəli. Avangard pərdə. Elə, deyir, mənə xeyir gəlir, sonra deyir, gəlir. Yox, o firma yaxşı firmadır, ona görə aldım. O, bir də çalış, tərsi şeyləri çox reklam eləmə. İnsan, bir şəhərdən bir kinosu var, yəni hiç ona baxmışsan. Xanım, başqa səhifə çıxıb da hələ. Başqa karset çıxır, o da göndər karset. Deyir, reklam eləmə. Bu Şaban kinosu var ya, baxmışsan ona, orada göstərir ki, Şaban qəşəng şeylər reklam edir, sonra pul çox verirlər təhsil reklamlar, başlayır onlara da eləmək. İnsanlar sən kütlədə olan